Qurban Efrində Natiqnaili oğlu hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyindəyik və Ekologiya və Təbii Sərvətlər Nazirliyi məhz bugün çimərliklərlə bağlı aparılan monitorinqlərin nəticələrini açıqlayacaq. Eyni zamanda yay mövsümündə bildiyiniz kimi meşələrdə də bəzi negativ hallar qeyd alınır. Xüsusilə meşələrin yanğından mühafizə olunmasının gücləndirilməsi məsələsinə toxunulacaq məhz bugün. Hələlik isə çimərliklərlə bağlı aparılan monitorinqlərin nəticələri açıqlanır. İçindən harada daha istirahət edə bilərlər, içməlilər. Buyurun. Təşəkkür edirəm İradə xanım. Doğrudan da düzgün buyurdunuz və bizim mətbuat konferansının iştirakçıları da bilirlər ki, biz öncədən artıq Abşeron yarımadasında fəaliyyət göstərən çimərliklər barəsində məlumat verilmişdik. Onun yararlı vəziyyəti haqqında, analizlərin nəticələri haqqında və bugünkü bizim mətbuat konferansımız qeyd etdiyiniz kimi şimal və cənub bölgələrində fəaliyyət göstərən çimərliklər barəsindədir. Və bundan əlaqədar olaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xəzər Kompleks Ekoloji Monitoring İdarəsinin əməkdaşları və eyni zamanda Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin mütəxəssisləri ilə birgə monitorinqlər həyata keçirilmişdir. Monitorinqlər əsasında şimal bölgəsində yalama, istusu, seydlər və digər çimərlik ərazilərindən dəniz suyu nümunəsi və bir də dip çöküntüləri götürülmüş laborator təhlillər aparılmışdır. Və aparılmış təhlillərin nəticəsində məlum olmuşdur ki, Nabran ərazisində deməli mikrobioloji, ekotoksikoloji və analitik təhlillərin nəticəsi göstərmişdir ki, çimərlik üçün yararsız hesab olunur. Ona görə də vətəndaşlara Rəda xanımın qeyd etdiyi kimi daha məsləhət görülür ki, daha yararlı ərazilərdə çimərliklərdən istifadə etsinlər. Bu baxımdan orada bildiyiniz kimi analizlərdə, yəni mikrobioloji göstəricilərdən bağırsaq çöpü bakteriyaları və eyni zamanda patogen xəstəlik törədən bakteriyaların miqdarı normadan artıq müşahidə olunmuşdur. Bilirsiniz ki, uşaqlar çimərliklərdə çimən zaman onlar dəniz suyunu qəbul edirlər və bu da onların bağırsaqlarında, mədə bağırsaqlarında dizenteriya və bir də qanlı ishal xəstəlikləri əmələ gətirirlər. Bu baxımdan məsləhət görülür ki, vətəndaşlar bu ərazilərdən istifadə etdikdə yararlı olan çimərlik ərazilərindən istifadə etsinlər. Eyni zamanda cənub bölgəsində də biz Lənkəran, Astara sahil boyu ərazilərdən nümunələr götürülmüş və dip çöküntülərindən, eləcə də dəniz suyu nümunələri üzərində analitik təhlillər aparılmışdır. Və bu analitik təhlillərin nəticəsinə uyğun olaraq nisbətən digər bölgələrlə müqayisədə Lənkəran və Astara çimərlik ərazilərində yararlı hesab olunur və bir vətəndaşlara məsləhətim ondan ibarətdir ki, bu ərazilərdən istifadə etdikdə digər çimərliklər üçün yararsız olan qamışlı və digər ərazilərdən istifadə etməsinlər. Yəni, hansı qanunla Fövqəladə Hallar Nazirliyinin əməkdaşları əgər orada iştirak edirsə, həmin çimərliklərdən istifadə etməyi məqsədə uyğun hesab edirik. Çox sağ olun, Rəsim müəllim. Çimərlik mövzusuyla bağlı sual varsa, buyurun. Rəsim müəllim, ümumiyyətlə hər dəfə deyilir ki, deməli, bu müəyyən yerlər var, məsələn, Şıxov ərazisini götürək, orada dənizdə çimmək qadağandır, çünki çimərlik suyunda müəyyən mikroblar aşkar edilir. Amma iaşə obyektləri həmin o yerdə necə olur, fəaliyyət göstərir? Bu birinci sualdır. İkinci sual da bu qədər xəbərdarlıqdan sonra onların fəaliyyət göstərməsinə qarşı nazirlik olaraq hər hansı bir tədbir görüləcəkmi? Mən təşəkkür edirəm. Yerində olan bir sual verdiniz. Bilirsiniz, biz nazirlik olaraq bizim məqsədimiz heç də bu iaşə obyektlərini, istirahət mərkəzlərini cərimələmək deyil. Yəni, əgər bizim cərimə etmək, fəaliyyətinin dayandırılması məqsədimiz olsaydı, 2 ay öncə biz bütün müəssisə rəhbərlərinə xəbərdarlıq və bildiriş məktubları göndərmişik ki, KİV vasitəsilə müxtəlif mətbuat vasitəsilə məlumat vermişik ki, yəni siz artıq çimərlik mövsümü başlayana qədər bu müddət ərzində bioloji təmizləyici qurğularını qursunlar. Amma mən çox təəssüflə qeyd etmək istərdim ki, həmin iaşə obyektlərində, istirahət mərkəzlərində bugünə qədər hələ də bioloji təmizləyici qurğular qurulmayıb.
Ve özünüz bilirsiniz, eğer bütün formalaşan tullantılar, çirkap sular temizlenmeden ve zararsızlaştırılmadan Xəzər dənizine akıdılsa, onda bizim vatandaşlarımız da orada ekoloji negatif pozuntularla rastlaşacak. Yani insanlar için diskomfort yaranacak. Yani biz ona göre önceden bunlara məlumat eləmişik. Ve bir de sualınıza cevap olarak onu da qeyd eləmək istərdim ki, artık tarafımızdan nazirlik olarak 3 grup yaradılıb. Yani Şimal, Abşeron Yarımadası ve Cənub bölgesi üzere biz çimərlik mövsümü ərzində mütəmadi olarak monitoringler hayata geçirəcəyik. Ve eğer negatif ekoloji pozuntular aşkar olunarsa, şüphesiz qanuna muvafiq olarak tarafımızdan adiyyat üzere fesadiyyat kaldırılacaktır. Artık buna məcburuq belirci. Bəli. Çünkü bildirişler de mən qeyd etdiyim kimi artık verilib ve bunlar mütləqdir ki öz təmizləyici qurularını qursunlar. Bizim vətəndaşlarımız çox, necə deyim, dəniz ətrafı mühitdə, təmiz dəniz ətrafı mühitdə istirahat etsinlər. Rekreasiya ərazilərində rahat istirahat edə bilsinlər. Aynen, məqsədimiz bundan ibarətdir. Çok sağ olasın. Ayrı çimərliklərlə bağlı kimisə sualı var uşaqlar. Keçək indi növbəti mövzuya. Növbəti mövzu bilirsiniz ki, gündəmdə əsas olan məsələlərdən də biri odur ki, qarşıdan isti yay günləri gəlir və vətəndaşlarımız təbiət qoynuna üst tutacaqlar. Təbiət qoynunda olarkən deməli, təhlükəsizlik qaydalarına riayət etsinlər, ətrafı çirkləndirməsinlər. Bilirsiniz ki, bizim vətəndaşlarımız təbiət qoynunda olarkən orada piknik qururlar və orada yanğın təhlükəsizlik qaydalarını ciddi əməl etməlidirlər. Bilirsiniz ki, cüzi bir ehtiyatsızlıq üzündən yaşıllıqlar məhv ola bilər, meşələr yana bilər. Bütün bunlar olmasın deyə tərəfimizdən qabaqlayıcı tədbirlər görülüb. Bununla bağlı sizə daha geniş Meşələrin İnkişafı Departamentinin direktoru Ağaqardaş Qaraşov məlumat verəcək. Buyurun, Ağaqardaş. Çok sağ olun, Mübadə xanım. Bilirsiniz ki, hər dünyanın müxtəlif yerlərində min hektarlarla meşə sahələri yanır. Bu da bunun da 90% kənar müdaxilələrin hesabına baş verir ki, odla ehtiyatsız davranma nəticəsində bu yanğınlar baş verir. Havaların isti keçməsinə əlaqədar olaraq, həmçinin də biçim mövsümünün başlanmasına görə Ekoloji Təbii Sərvətlər Nazirliyi bu ərazilərdə növbətçiliklər təşkil edib, bax, sutqalıq növbətçiliklər təşkil olunub, ərazilərin girişlərində mineral zolaqlar çəkilib və meşə mühafizə işçiləri müvafiq texniki avadanlıqlarla təchiz olunublar ki, hər hansı bir negatif hal baş verdikdə bu yanğınların qarşısı vaxtında alınsın. Nazirlik olaraq hər bir kəsə bir daha müraciət edirik ki, fermerlər, vətəndaşlar, biçən sahələrinin oradan taxılı götürdükdən sonra həmin ərazilərin yandırmasınlar və odla ehtiyatlı davranmasınlar, yanğın təhlükəsizlik qaydalarına riayət etsinlər. Bir daha müraciətimiz ondan ibarətdir ki, bu ərazilərdə hər hansı bir cüzi ehtinatsızlıq və yaxud da ki, ehtiyatsızlıq böyük bir yanğına səbəb ola bilər. Ona görə vətəndaşlarımızı bu sahədə ayıq sayıq olmağa çağırırıq və istəyirik ki, bu sahədə doğrudan da hamılımla bu meşələrin yanğından mühafizə olunmasına kömək etsinlər. Ümumiyyətlə, biz tərəfdən nə tədbirlər görülüb, neyinib, ona biz, da bağlı? Biz bütün texniki avadanlıqlarla idarələri təmin etmişik. Sutqalıq növbətçiliklərimiz var, hal-hazırda həmin ərazilərdə həm sərhəd olan kəndlərdə, biçinə sahələrlə həm sərhəd olan kəndlərdə mineral zolaqlar çəkilib bu sahədə və xeyli texnikamız hazır vəziyyətə gətirilib. Bununla əlaqədar olaraq meşə mühafizə işçiləri də daim nəzarətdə saxlayırlar həmin təhlükə mənbəyi olan əraziləri. Çox sağ olun. Sualınız var bundan bağlı? Buyurun. Bizə bağlı ki, siz Ekoloji Nazirliyi adından belə deyilər, vətəndaşlardan bunun xahiş mənasında belə başlayıb, yəni bizə kömək edəcəksiniz. Bəs inzibati tədbir var bu barədəki vətəndaşlar hansısa ehtiyatsızlıq yanğını edərsiniz? Bəli, var. Biz bütün ərazilərdə bununla bağlı xəbərdarlıq plakatları, lövhələr vurulub ki, vətəndaşlar təlimatlansınlar və 2 ay öncədən də, biz bununla bağlı təbliğat işləri aparmışıq. Və meşələrin mühafizəsi ilə bağlı mətbuat konfransı keçirilir və nazirliyin rəsmiləri
qadağan olunmuş çimərlik əraziləri və orada fəaliyyət göstərən yaşayış obyektləri ilə bağlı hansı tədbirlər görüləcək bu barədə açıqlama veriləri alır, izləməkdə davam edir.